Masraf almasın içərisində. Petrol petrol. İndi düzəldi. Salam əziz və dəyərli izləyicilərimiz, hər biriniz canlı yayımıza xoş gəlmisiniz. Bayaq kiçik bir problem yarandı. Ona görə də canlı yayımı bağladım ki, yenidən açım. İzləyicilərimizə qaldığımız yerdən bir-birindən qəşəng, gözəl geyim modellərimizdən təqdim edək. Ekranları yaxşı-yaxşı bəyənək xanımlar, zəhmət olmasa. İzləməmiz artsın, ondan sonra davam edərəm sizə geyim modellərimizdən təqdim etməyə. Yeni gələnlər də hər biri xoş gəlib. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq zəhmət olmasa. Aha. Deməli, elə gəlin ən yaxşısı qaldığımız yerdən davam edək. Geyim modellərimizdən bir-bir göstərək. Xanımlarımız da görsün ki, mağazamızda bir-birindən gözəl, həm günlük, həm də ziyafət geyimləri mövcuddur. Deməli, xanımlar, kətanlarda qalmışdıq. Elə kətan geyimlərimizdən də istəyirəm davam edək. Elə bu geyimi göstərirdim. Qaldığımız yerdən davam edək. Ekranlarımızı yaxşı-yaxşı bəyənək, zəhmət olmasa xanımlar. Aha, deməli bu iki geyim modelimizi təqdim edirdim sizə. Kətan material olan mağazamızda iki rəngi ilə mövcuddur. Həm qara rəngi var gördüyünüz kimi, həm də karışın rəngi var. İkisi də xanımlar kətan materialdır. Ölçüləri yəni çoxdur, ölçüləri ilə gətirmişik. Modelimizin birinin ölçüsü 52 ölçüdür, birinin də ölçüsü 54-dür, 58-ə 60-a kimi ölçüləri var. Yəni ki, o tam o böyük bədən 60-62 ölçü geyim axtaran xanımlarımız varsa, yəni gəlib mağazamızdan bu gözəl geyimimizi əldə edə bilərlər. Bir daha göstərirəm ki, xanımlar iki rəngi ilə mövcuddur. Yaxa hissəsini sizə yaxından göstərim. Baxın, ön hissəsi belə qəşəng düyməli, həmçinin də yan hissəsindən belə qəşəng cibi də var. Modelimizin kəsimi də ki, xanımlar, A kəsim, yəni düz bir modeldir. Yəni heç bir kiloları bildirmir, boş bir modeldir. Kətan materialdakı özünüz də bilirsiniz ki, yayda çox qəşəng sərin saxlayır. Qiymətdəki xanımlar 70-dir. Və endirimli qiymətədir, endirimə düşüb bu kətan geyim modellərimiz. Hə. Deməli, qiymətdəki 70-dir, hal-hazırda endirimdədir. Endirimli qiymətlərdən yararlanmağa tələsin məncə. Yeni gələnlər xoş gəlib. Ekranlarımızı xanımlar yaxşı-yaxşı bəyənək, zəhmət olmasa. Hə, deməli, hal-hazırda endirimli qiymətlə canlı yayından gələn, TikTokdan gələn müştərilərimizə də xüsusi endirimlərimiz olur. Uzunluğunu da mən indi istəyirəm sizə göstərim, baxasınız. Baxın, uzunluğu da ki, tam uzun bir modeldir. Material da bu arada bir daha xatırladım ki, kətan materialdır xanımlar. Ekranlarımızı yaxşı-yaxşı bəyənək, zəhmət olmasa, səhifəmiz niyəsə aktivliyi ölüb düşüb spama. Ekranlarımızı yaxşı-yaxşı bəyənək ki, səhifəmizin izlənməsi, aktivliyi qalxsın. Yeni gələnlər də ki, hər biri xoş gəlib. Bəyənlər üçün təşəkkür edirəm. Aha, daha sonra kətan modellərimizdən, Güney necəsən? Daha sonra kətan modellərimizdən istəyirəm davam edim xanımlar. Deməli. Hə. Baxın, bu kətan don modelimizi istəyirəm göstərim. Bir daha yəni xanımlarımıza hədiyyə üçün təşəkkür edirəm. Çox sağ ol. Mənə buradan öpücük. Aha, deməli bir daha xatırladım ki, mağazamızda əsasən böyük bədən, yəni ölçülərdir. Ölçü cəhətdən narahat olmayın xanımlar. Çox sağ ol, Rəhim, təşəkkür edirəm. Hə, əsasən böyük bədən ölçülərdir. Bu kətan modelimizi də təqdim etmək istəyirəm sizə xanımlar. Mağazamıza yeni gələn, ən çox satılan, soruşulan, sevilən modellərdəndir. Ön hissəsi belə qəşəng qaş işləməli, arxa hissəsi isə sadə, çox qəşəng, əyində çox qəşəng oturan kətan don modelidir. Ölçüsü də ki, xanımlar 50 ölçüdür, digər ölçüləri də var. Yəni mağazamızda ölçüləri ilə mövcuddur. Çox sağ olun, əziyyət çəkmə, təşəkkür edirəm. Hə, bel hissəsində xanımlar öz parçasından kəməri də var. Yəni parçası da həmçinin, daha doğrusu kəməri də həmçinin kətan materialdandır. Plus da kəməri də belə bir-birinə keçmə vasitəsilə də bağlanır. Əyində oturuşu mükəmməldir, yəni söz ola bilməz. Həm gündəliyə geyinə bilərsiniz, həm də ziyafətə geyinə bilərsiniz xanımlar. Qiyməti bunun 65-dir. Hal-hazırda yəni endirimdədir xanımlar. Endirimli qiyməti təklif edirik sizə. Uzunluğunu da belə göstərim görəsiniz ki, uzun bir modeldir. Yəni həm gündəliyə geyinə bilərsiniz, həmçinin də ziyafətə, ad günə və sairə geyinmək olar. Qiymətdəki 65 hal-hazırda endirimli qiymətədir. Salam, xoş gəlmisiniz. Ünvanımız xanımlar Əhmədli metrosunda yerləşir. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı kinoteatrını keçən kimi birinci svetofordan sağa dönürsüz. Az dayağı üzbəüz yerləşir. Məzahir Rüstəmov 140 küçəsində. Mağazamıza yaxınlaşa bilməyən izləyicilərimiz də narahat olmasın. Mağazamızda xanımlar çatdırılma xidməti də mövcuddur. Həm rayonlara poçt vasitəsilə, həm də Bakı şəhər daxilində kuryer vasitəsilə çatdırmalarımız da olur. Aha, ünvanı yazdılar. Mən də sizin üçün ünvanı sabitləyəcəm. Bu arada burada mağazamızda inşallah ki yaxın zamanda fəaliyyətə başlayacaq aksesuar səhifəsidir elə bu səhifə. Elə bu səhifəyə də takip atsaz xoş olar, sevinərik. İnşallah ki, çox yəni yaxın zamanda mağazamızda aksesuar hissəsi də fəaliyyət göstərəcək xanımlar. Yəni bir-birindən qəşəng, zövqlü aksesuarlar, bijuteriyalar, üzüklər və sair olacaq. Elə bu sabitlədiyim səhifədə mağazamızda fəaliyyət göstərəcək aksesuar mağazasının səhifəsidir. Ekranları yaxşı-yaxşı bəyənin. Daha nə var? Storyimə baxın xanımlar, bəlkə Sivasdan. Daha nə var? Mağazamızda geyim modelləri çoxdur. İndi bir-bir sizə təqdim edəcəm. May içində paltarlardan göstərin arxanızda vişivkada olanlardan. Hə, göstərəcəm indi. Bir dəqiqə çalışıram ki, xanımlar bir-bir bütün geyim modellərimizdən təqdim edim sizin üçün. Ekranlarımızı bəyənək zəhmət olmasa. Deməli, indi keçək kətanlardan davam etmişkən, kətan modellərimizdən sizə bir-bir göstərəcəm. Deməli, bu kətan qara donumuzu göstərmək istəyirəm. Bunun da ölçüsü xanımlar, baxın 58 ölçüdür. Yəni 60, 64, 62 ölçü geyim modeli axtaran xanımlarımız varsa, yəni mağazamıza yaxınlaşa bilərlər. Özünüz də bilirsiniz ki, bu yəni böyük bədən ölçülər hər saat tapılmır, hər dəfə yəni hər mağazada olmur bu böyük bədən geyimlər. Bu kətan donumuzundakı 3 rəngi var mağazamızda. İndi sizə üçünü də göstərəcəm. Baxın, birinci gördüyünüz bu xaki yaşılı rəngi var. Daha sonra eyni modelin qara rəngi var. Bir də ki mavi rəngi var. Yəni ki mağazamızda 3 rəngi ilə mövcuddur xanımlar. Ekranlarımızı yaxşı-yaxşı bəyənək zəhmət olmasa. Hə, mağazamızda 3 rəngi ilə mövcuddur. Ölçüləri də var. 60, 62, 64 ölçü geyinən kilolu xanımlarımız da yəni gəlib ala bilərlər. Bu modelimiz hal-hazırda intensiv paltarları var. Nə intensiv paltar necə olur? Başa düşmürəm. Hə. Hal-hazırda bu kətan don modeli xanımlar mağazamızda endirimdədir. Qiyməti 90-dır. Canlı yayından gələn, yəni ümumiyyətlə TikTokdan gələn müştərilərimizə xüsusi endirimlərimiz də olur. Gördüyünüz kimi 3 rəngi ilə mövcuddur. Bu modelimizindəki kəsimi düz kəsimdir. Yəni xanımlarımız məsəl üçün bəzən mağazaya gələn müştərilərimiz deyir ki, intensiv yəqin ki, hansısa bir markadır, onu başa düşmədim. İndi mağazamızda olan geyim modellərindən bir-bir göstərəcəm, baxarsınız. Hə, yəni adətən xanımlarımız gəlir, deyir ki, elə geyim modeli olsun ki, mənim bu aşağı hissələrdə, qarın hissələrdə olan və s. artıq çəkilərimi bildirməsin, çox qəşəng otursun. Yəni o modelin də kəsimi elə düz bir model idi. Daha sonra belə ikili bir dəstimizi istəyirəm sizə göstərim. Bunun mağazamızda göy rəngi də var. İndi onu da sizə göstərəcəm, baxarsınız. Baxın, alt hissəsindən bu bura niyə keçib? Hə. Alt hissəsindən belə qəşəng kətan parçadan düz sadə heç nəsiz salafanı var xanımlar. Üst hissəsindən də belə qəşəng ona uyğun köynəyi var. Ölçüləri bu arada bu modelin ölçüləri standartdır, qiyməti 90-dır. Endirimlərimiz də ki olur xanımlar. Yəni qiymət cəhətdən, ölçü cəhətdən heç narahat olmayın. Yəni axtardığınız böyük bədən ölçülər bizim mağazamızda var. Aha, eyni bu modeli istəyirəm indi sizə göy rəngində göstərim. Baxın. Telefonu bura aparaq. Eyni o modelin mağazamızda gördüyünüz kimi xanımlar, göy rəngi də mövcuddur. Bu da eyni parçadandır, yəni kətan materialdandır. Aşağı hissəsindən gördüyünüz kimi qəşəng kətan heç nəsi salafanıdır. Köynəyini də yaxından sizə göstərəcəm. Baxın. Köynəyin də üst hissəsi belə qəşəng bir serili qaşlı bir modeldir. Yəni bu geyim modelimizi də həm gündəliyə geyinə bilərsiniz, həm də ziyafətə geyinə bilərsiniz xanımlar. Ekranlarımızı bəyənək zəhmət olmasa. Qara sadə don bəli var, göstərəcəm indi bir-bir bütün don modellərimizdən. Hə, deməli, qara sadə donlarda baxın, bayaq bu donumuzu təqdim edirdim yarımçıq. Bu da çox sevilən, ən çox satılan qəşəng gündəlik geyinmə don modellərimizdəndir. Hal-hazırda endirimdədir bunun qiyməti xanımlar. Qiyməti 45-dir. Arxa hissəsi baxın sadə qəşəng pambıq materialdan, ön hissəsi isə belə güpürlü bir modeldir. Bunun da qiyməti 45-dir. Ölçüləri də var. Ölçüləri bitmişdi, yenidən gətirdik. Əlimdəki modelin ölçüsü 56 ölçüdür xanımlar. Yəni 58-ə kimi ölçüləri var. Uzunluğunu da ki sizə göstərim. Tam uzun bir modeldir. Əynində oturuşdakı çox qəşəngdir. Yəni həm günlüyə geyinə bilərsiniz, həm ziyafətə geyinə bilərsiniz. Yəni hara istəsəniz geyinmək olar. Bir daha xatırladıram ki, material da ki pambıq materialdandır. Pambıqla belə qəşəng üstü güpür işləmənin qarışığıdır. Çox qəşəng sərin saxlayan geyim modelidir. Ön hissəsində düyməli olduğuna baxmayın, yəni düyməli olsa da bütöv geyinilən, rahat geyinilən bir modeldir xanımlar. Qiymətini də bir daha sizin üçün xatırlatıram. Qiyməti 45-dir. Əlavə də nə sualınız olarsa, qiymətlə, ölçü ilə və s. bağlı, baxın burada sarı çərçivədə əlaqə nömrəmizi qeyd etmişəm. Həmin nömrəyə yazarsınız, ətraflı məlumat verərik sizə. Daha sonra bir geyim modellərimizdən davam edək xanımlar. Bu iki don modeli istəyirəm sizə göstərim. İkisi də kətandır, kətan parçadandır. Yəni yeni kətan parçadandır, yeni gələn geyim modellərimizdən. Ekranlarımızı bəyənək zəhmət olmasa. İkisi də bir-birinə oxşar modeldir. Sadəcə o bəzəkləri biraz fərqlidir. Birinin ölçüsü 58-dir, birinin ölçüsü 56-dır xanımlar. Yəni hər dəfə də ölçülər deyirəm ki, görəsiniz ki, mağazamızda necə böyük bədən ölçülər var. Aha. Bu modeli göstərmək istəyirəm. Baxın, kətan qəşəng yumuşaq materialda, üstü belə gözəl sap işləməli. Yan hissəsindən bu modelimizin cibləri də var xanımlar. Yəni alıb gündəliyə, günlüyə rahat-rahat geyinə bilərsiniz. Daha sonra kətan materialda bu don modelimizi istəyirəm sizə göstərim. Baxın, üstü belə qəşəng zərli, zərif qızılı sap işləmələrlə olan, aşağı hissəsində bəzəyin özünüzdə görürsünüz. Yəni çox qəşəng, yumuşaq kətan material olan don modelidir. Bunların qiyməti hal-hazırda endirimdədir. Qiymətləri 65-dir xanımlar. Canlı yayımla gələn müştərilərimizə xüsusi endirimlərimiz də olacaq. Yəni ki, endirim cəhətdən, ölçü cəhətdən heç narahat olmayın. Daha sonra bunu da qeyd edeyim ki, bu modelimiz də digər modelimiz kimi yan hissəsindən cibləri var. Yəni yan hissəsi cibli bir modeldir. Bu modelimizin də, yəni hər iki modeldə, baxın, bir-birinə oxşar modellərdir. İkisinin materialı kətan materialdır. Yəni hər ikisi də gördüyünüz kimi böyük bədəndir, necə qəşəng xoş, əyində qəşəng xoş oturan don modellərindəndir. Ekranlarımızı yaxşı-yaxşı bəyənək zəhmət olmasa. Daha sonra digər don modellərimizdən aha, indi gətirdiyim don modellərimizdən davam edək. Bir-bir sizə təqdim edirik xanımlar. Baxın, bu don ev yox. Bu don modelimiz də kətandır, kətan materialdır, boz rəngdə. Arxa hissəsi güpürlü, həmçinin də ön hissəsi belə qəşəng güpür işləməli. Fərqli bir don modelidir. Uzunluğunu da görürsünüz ki, uzun bir modeldir. Bu modelimizi xanımlar ölçüsü standart ölçüdür. Yəni ki, böyük bədən xanımlarımız, həmçinin kiçik bədən xanımlarımız gəlib alıb rahatlıqla geyinə bilərlər. Ölçüsü standart ölçüdür. Materialı kətandır. Qiymətdəki hal-hazırda endirimdəki xanımlar 70-ə. Qiyməti 70-dir. Ekranlarımızı yaxşı-yaxşı bəyənək zəhmət olmasa. Aha, qiyməti 70-dir, hal-hazırda endirimdədir. Bu modelimizin mağazamızda başqa rənglər də var idi. Onlar indi satıldı. Bitməmiş, yəni məncə endirimli qiymətlərimizdən yararlanmağa tələsin xanımlar. Daha sonra baxın, kətan parçadan belə çox qəşəng rəngi olan bir don modelimizi istəyirəm sizə göstərim. Yəni rənginin gözəlliyini özünüz görürsünüz xanımlar. Çox qəşəng rəngi var, xaki yaşılı rəngindədir. Ölçüləri də ki var. Baxın, bunun ölçüsü 58 ölçüdür. Özünüz də görürsünüz ki, ölçüləri də deyirik ki, görəsiniz ki, necə böyük bədən geyim modelləri var bizdə. Elə belə də tutanda baxın, yandan da görsənir ki, necə qəşəng boş bir modeldir. Ön hissəsini də sizə göstərim. Bayaqki neçədir? Bayaqki hər ikisinin qiyməti xanımlar 70-dir. Uzun kətan modelləridir, qiyməti 70-dir. Endirimli qiymətədir hal-hazırda hər biri. Baxın, ön hissəsi belə qəşəng tül işləməlidir. Həmçinin cibləri də eyni o formadadır. Materialdakı kətandır. Çox qəşəng sərin saxlayır. Əyində oturuşu da çox qəşəngdir. Ekranlarımızı yaxşı-yaxşı bəyənək. Yeni gələn izləyicilərimiz də hər biri xoş gəlib. Daha sonra baxın, bu geyim modelimizi, ağ-qara qəşəng geyim modelimizi istəyirəm sizə göstərim. Bu da yəni ən çox sevilən modellərimizdən idi ki, xanımlar bitmişdi. Yenidən gətirdik, ölçüləri ilə gətirmişik. Əlimdəki modelin ölçüsü 52-dir, 58-ə kimi ölçüləri var. Yəni bunu da ki, həm günlüyə geyinə bilərsiniz, həm ziyafətə geyinə bilərsiniz. Yəni çox qəşəng, sərin saxlayan, yay üçün olan geyim modellərimizdir. Ekranlarımızı yaxşı-yaxşı bəyənən zəhmət olmasa. Daha sonra indi istəyirəm sizə xanımlar başqa razmer. Bəli, ölçüləri var. 58-ə kimi ölçüləri var. Yəni elə geyim modellərimiz də var ki, 60-a 64-ə kimi ölçüləri olur. Ölçü cəhətdən heç narahat olmayın. Mağazamızda əsasən böyük bədən geyim modelləridir. İndi istəyirəm sizə pambıq geyim modellərimizdən təqdim edim ki, hal-hazırda endirimdədir. Tək qiymət 35 manatdır. İndi gedim sizin üçün seçim o pambıq geyim modellərindən gətirim bir-bir təqdim edim xanımlar. Hə. Deməli, indi qəşəng bir-birindən gözəl pambıq don modelləri seçdim. Onlardan sizə bir-bir təqdim edəcəm. Baxın, bu modelimiz məsələn ən çox sevilən modellərimizdəndir. Materialı xanımlar ştapel materialdır. Qiymət 35-dir. Hal-hazırda endirimli qiymətədir. Ölçüləri də ki var. Əlimdəki ölçüsü 56 ölçüdür. 58-ə kimi ölçüləri var. Çox qəşəng, sərin, saxlayan, yumuşaq bir materialdan olan geyim modelidir. Yaxa hissəsini də sizə belə yaxından göstərim. Yaxa hissəsindən qəşəng balaca bir broşu da var. Yəni ki, çox qəşəng bir modeldir. Əynində oturuşu da ki, mükəmməldir. Çox qəşəng, sərin saxlayır. Ştapel materialda xanımlar. Bunun iki rəngi var mağazamızda. İki rəngi ilə mövcuddur. İndi mən sizə onun digər rəngini də göstərəcəm. Bir dəqiqə. Baxın, eyni modelin mağazamızda iki rəngi var. Bu da onu eyni o model, başqa rəngidir. Bu da ştapel materialdadır, pambıq materialdadır. Çox qəşəng, yəni yayda sərin saxlayan gözəl bir geyim modelidir. Ölçüləri də ki, xanımlar var. Baxın, bu əlimdə göstərdiyim 52 idi. Eyni o modelin 56-sı var. 58-ə kimi ölçüləri mövcuddur. Qiymət də ki 35, hal-hazırda endirimli qiymətədir. Yəni çatdırma xidmətdəki mağazamızda mövcuddur. Rayonlara poçt vasitəsilə Bakı şəhər daxilində, həmçinin Sumqayıta, Naxçıvana da çatdırmalarımız olur xanımlar. Yəni məncə gəlin bu endirimli qiymətlərimizdən yararlanmağa tələsin. Ekranlarımızı yaxşı-yaxşı bəyənək. Hə, bu modelimizdən göstərmişdim, eyni o modelidir. Materialları bu arada hər birinin pambıqdır, ştapel materialdır. Baxın, belə qəşəng pambıq don modelimizdən istəyirəm göstərim. Yəni bunlar xalat platiya kimi gedir xanımlar. Həm evdə geyinə bilərsiniz, həm nə bilim aşağı düşəndə, məhəlləyə düşəndə, parka düşəndə alıb rahatlıqla geyinmək olar. Ölçüləri də ki var. Əlimdəkinin ölçüsü 58-dir, elə böyük ölçülərdəndir. 52-si var, 56-sı var. Ölçüləri çox gəlib. Materialı pambıqdır, qiyməti 35-dir. Yan hissəsindən də sizə göstərim. Baxın, yan hissəsi yığılan bir modeldir. Yəni istəsəz öz zövqünüzə uyğun həm yığa bilərsiniz, həm də açmaq olur xanımlar. Ekranlarımızı bəyənək zəhmət olmasa. Daha sonra baxın, bu il qəşəng bilirsiniz ki, belə xallı, qaroşkalı geyim modelləri olduqca dəbdədir xanımlar. İndi sizə belə qəşəng uzun, xallı, qaroşkalı geyim modelimizi istəyirəm təqdim edim. Bu modelin də materialı ştapel materialdır. Yan hissəsində baxın, belə qəşəng ciblər də var, cibli bir modeldir. Bu modelimizin qiyməti 45-dir. Yəni hal-hazırda bu modelimiz də endirimli qiymətədir xanımlar. Bilirsiniz ki, yəni bu yay həqiqətən doğrudan da hansı mağazaya baxırsınızsa, qaroşkalı geyim modelləri bilirsiniz ki, endirimdədir. Yəni çox yayılıb, çox sevilən, yayda ən çox sevilən geyim modellərindəndir. Materialını bir daha xatırladıram ki, ştapel yumşaq materialdır. Qiymət də ki, xanımlar 35. Endirimli qiymətədir. Ölçüləri də ki var. Kətan donlarımız bəli var. Bayaq kətanları göstərirdim. İndi yenidən sizin üçün kətan don modellərimizdən də göstərərəm. Ekranları yaxşı-yaxşı bəyənin, zəhmət olmasa. Baxın, kətan materialda belə qəşəng ikili dəstimizi istəyirəm sizə göstərim. Baxın, alt hissəsindən belə qəşəng sadə platiyası var. Platiyası kətan materialdandır xanımlar. Uzunluğu da ki dizaltı bir modeldir. Kətan materialdır platiyası. Üstdən də belə qəşəng köynək modeli var. Yəni bu həm köynək kimi sayılır, həm də pencək kimi də. Məncə bunu yayda geyinmək olar. Bu modelimizin də xanımlar ölçüləri mövcuddur. Əlimdəkinin ölçüsü 54 ölçüdür. Bu niyə belə durduq? Bir dəqiqə bunu düzəldim. Əlimdəkinin ölçüsü 54 ölçüdür. Digər ölçülər də var. Materialı kətandır. Bunun da qiyməti xanımlar 65-ədir. Hal-hazırda bütün geyim modellərimiz endirimdədir. Yəni endirimli qiymətdən yararlanmağa tələsin. Bu da elə geyim modelidir ki, ikili dəst kimidir, yəni ikili dəst kimi satılır. Həm günlüyə geyinərsiniz, həm işə geyinərsiniz, həm hər hansısa bir ziyafətə gedəndə geyinmək olar xanımlar. Çünki yəni model özü çox qəşəng modeldir. Yəni ziyafətə, veçərə, ad günə və s. ikili dəst kimi geyinmək olar. Hə, deməli. Bu geyim modellərimizi mən aparım, yerləşdirim. Ondan sonra sizə yay üçün olan rəngli, gündəlik don modellərimizdən də gətirəcəm, bir-bir təqdim edim xanımlar. Ekranlarımızı yaxşı-yaxşı bəyənək, zəhmət olmasa. Bunları yerləşdirim digər geyim modellərimizdən də gətirəcəm baxarsınız. Aha, deməli. Götürdüm, gəldim bir iki dənə olan geyim modellərimizdən sizə göstərim. Baxın, elə birinci bu dondan başlamaq istəyirəm. Şifon materialda çox qəşəng yeni gələn don modelidir. Ölçüsü 64-dür. Yəni lap o böyük bədən ölçü axtaran xanımlarımız üçündür ki, lap o yəni böyük ölçü 64 ölçü bilirsiniz ki, hər saat tapılmır xanımlar. Lap o böyük ölçü axtaran xanımlarımız üçün 64 ölçüdə şifon materialdır. Qiyməti hal-hazırda endirimdədir. Qiyməti 60-dır. Qəşəng şifon materialda ön hissəsini də sizə göstərim. Baxın, ön hissəsi qaşlı, qollardakı istəyib istəsəz həm bağlaya bilərsiniz, həm aça bilərsiniz. Yəni öz zövqünüzə uyğun olaraq. Digər ölçüləri də ki var şifon materialda. Çox qəşəng, yəni yeni gələn geyim modellərimizdəndir. Daha sonra belə sizə həm xalat, həm də platya kimi sayılacaq iki dənə don modelimizi istəyirəm göstərim. Ki bunlar həm xalat, həm də platya gedir ki, günlüyə, evdə və s. rahatlıqla geyinə bilərsiniz. Hal-hazırda bunlar da endirimdədir. Qiyməti 35-ədir xanımlar. Materialı pambıq, yumşaq, qəşəng materialdandır. Ön hissəsini sizə göstərim. Baxın, həm yaxası, həm də cib hissəsi belə qəşəng qaş işləməli. Uzunluğu da ki dizaltı bir modeldir. Yəni ki, uzun modeldir. Yəni baxın, dizdən aşağıdır. Xoş, qəşəng, sərin saxlayan, yumşaq ştapel materialdandır xanımlar. Qiyməti də ki 35-dir. Hal-hazırda endirimli qiymətədir. Əlavə də elə sualınız olarsa, buradakı əlaqə nömrəsinə yaza bilərsiniz. Mağazamızın da ünvanı xatırladım. Mağazamız Əhmədli metrosunda yerləşir xanımlar. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı Kino Teatrını keçən kimi birinci svetofordan sağa dönürsünüz. Azza ilə üzbəüz Məzahir Rüstəmov 140 küçəsində yerləşir mağazamız. Aha, daha sonra bu don modelimizdən təqdim edəcəm sizə. Həm xalat, həm platya sayılır. Bu da material yumşaq, pambıq materialdandır. Ölçülər də ki var, yeni gələn geyim modelidir, ölçüləri ilə gəlib. Əlimdəki modelin ölçüsü xanımlar 54 ölçüdür. 58-ə 60-a kimi ölçüləri var. Belə. Daha sonra keçin bunları yerləşdirim, digər don modellərimizdən də gətirim, sizin üçün göstərim. Ekranlarımızı bəyənək zəhmət olmasa, yeni gələnlər hər biri xoş gəlib. İndi qəşəng günlük, rəngli, ştapel material don modellərimizdən bir-bir seçirəm, gətirim, sizə göstərim, hansılar ki, qiymətləri də endirimdədir. Aha, deməli, indi qəşəng pambıq material günlük don modellərimizdən seçdim, gəldim. İndi sizə onlardan bir-bir təqdim etmək istəyirəm. Baxın, bu gördüyünüz ştapel materiallı olan don modeli yeni gələn modellərimizdəndir. Bunun da qiyməti xanımlar 35-dir, endirimli qiymətədir. Ölçüləri var. Bel hissəsində öz parçasından baxın, kəməri də var. Yəni pambıq ştapel materialdır deyə yayda da çox qəşəng sərin saxlayır. Əyində oturuşu da ki çox qəşəngdir. Ekranlarımızı bəyənək zəhmət olmasa. Əyində oturuşu da ki çox qəşəngdir. Uzaqdan da sizə göstərim. Baxın, uzunluğu da ki uzun bir modeldir. Yəni istəsəz həm kəməri ilə istifadə edə bilərsiniz, həm də kəmərsiz də istifadə edə bilərsiniz. Yəni yayda çox qəşəng sərin saxlayır. Ölçüləri də ki çoxdur. Ölçü cəhətdən heç narahat olmayın. Daha sonra pambıq geyim modellərimizdən davam edək bir-bir. Baxın, bu don modelimiz də yeni gələn çox qəşəngli don modelli xanımlar. Yan hissəsindən baxın göstərirəm. Yan hissəsindən cibi də var, cibli bir modeldir. Bunu da həmçinin həm gündəliyə, həm də ziyafətə geyinə bilərsiniz. Ölçüləri də ki var. Əlimdəki modelin ölçüsü 58 ölçüdür. Digər ölçüləri də mövcuddur. Materialı pambıq materialdır, qiyməti 45-dir. Hal-hazırda endirimli qiymətdir. Mağazamıza yaxınlaşan müştərilərimizə endirimlərimiz də olur. Aha, daha sonra digər geyim modellərimizdən göstərək. Daha sonra digər geyim modellərimizdən davam edək xanımlar. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq zəhmət olmasa. Baxın, iki dənə belə qəşəng ağ-qara bir model gətirdim sizin üçün. Bu modelimizin dünən səhifəmizdə videosunu paylaşmışam. Ölçüləri də var. Çox qəşəng bir modeldir. Materialları xanımlar pambıq materialdır. Modelimizin bu arxa hissəsidir. Arxa hissəsinin gözəlliyi ilə istədim birinci sizə göstərim ki, arxa hissəsi çox qəşəng, belə fərqli. Bu da ön hissəsidir. Belə güllü çiçəkli, çox qəşəng bir modeldir. Uzunluğu da ki uzun modeldir. Ölçüləri var. Əlimdəki modelin ölçüsü 52-dir. 58-ə kimi ölçüləri var. Yəni bunu da həm gündəliyə, həm ziyafətə, hara istəsəz xanımlar geyinib gedə bilərsiniz. Arxa hissəsində fərqliliyin, gözəlliyin özünüz də görürsünüz. Bunun da qiyməti 45-dir. Hal-hazırda yəni hər biri göstərilən geyim modellərinin hər biri endirimdədir. Endirim qiymətləri təklif edirik sizin üçün. Daha sonra ona oxşar belə qəşəng ağ-qara bir modelimizi də istəyirəm sizə göstərim. Bu da həmçinin pambıq materialdandır. Bu modelimizin arxa hissəsinin fərqliliyini istəyirəm sizə göstərim. Baxın, arxa hissəsi yığılır xanımlar. İstəsəz həm belə yığa bilərsiniz, həm də açıq boş şəkildə də istifadə edə bilərsiniz. Yəni öz zövqünüzə uyğun olaraq. Bunun da qiyməti 45-dir. Hal-hazırda endirimlərdə davam eləyir, yəni endirimdədir. Ölçüləri də ki var xanımlar. Uzunluğunu da ki göstərmək istəyirəm sizə. Baxın, uzun bir modeldir. Yan hissəsi də həmçinin cibli bir modeldir. Materialdakı pambıqdır. Yəni özünüz də bilirsiniz ki, pambıq material çox qəşəng sərin saxlayır, yumşaq bir materialdandır. 52 razmeri olar. Bəli, bəli. 48-dir, 58-ə kimi, 56-ya kimi bu modelimizin ölçüləri var. 52 ölçüsü də olmalıdır. Onsuz da belə baxanda da görünür ki, xanımlar boş bir modeldir. Yəni ölçü cəhətdən heç narahat olmayın. Göstərdiyim iki geyim modelinin də qiyməti 45-dir. Endirimlərimiz də olur. Salam xanım, sizdə katan qolsuz 50 razmer paltar var. Salam, bəli var, göstərərəm. Baxın, məsələn, katan qolu qısa bu modelimizi istəyirəm sizə göstərim. 50 ölçüsü də var. İndi əlimdə tutduğum 48 ölçüdür xanımlar. 50-si də var. Yəni ölçü cəhətdən narahat olmayın. Mağazamızda 60-a 64-ə kimi ölçülərimiz olur. Bu ildəki bilirsiniz ki, bu rəng ən dəbdə olan rənglərdəndir, korişnev rəng. Eyni bu modelin qara rəngi də var. Materialdakı kətandır. Qiymətdəki xanımlar 65-ədir. Hal-hazırda endirimli qiymətədir bu geyim modellərimizin. Qolsuz necə belə kimono kimi deyirsinizsə, elə qolsuz olan ikili dəstlərimiz var kətan. Dəst üstəndə də köynəyi gətirib onu sizə göstərərəm indi. Çəkərik, hə. Hə, baxın, qolsuz belə bir kətan var. Alt hissəsindən baxın, belə qolsuz qəşəng salafanı gedir. Üst hissəsindən də köynəyə gedir. Bunun da ölçüləri standartdır, qiyməti 90-dır. Bunun mavi rəngi də var. Bayaq göstərmişdim. İstəsəz əgər yenidən göstərərəm sizin üçün. Ölçüsü standartdır, materialı kətandır, uzunluğu da ki uzaqdan da tutun. Baxın, uzun bir modeldir. Yəni ikili dəst şəklində satılır. İstəsəz sonra bunun köynəyin başqa göstərəcəm salafanlarda. İstəsəz bunun köynəyi sonra başqa bir şalvarla mı olsun, don modeli ilə mi olsun geyinə bilərsiniz. Hal-hazırda da endirimli qiymətədir xanımlar. Keçək bu tərəfə salafan modellərindən sizə buradan bir-bir göstərərəm. Ne var? Ne gösterik yani? Yavşın yanı. Hə, niyə belə oldu bilmirəm. Onun Can xoş gəlmisiniz. Onun qiyməti xanımlar, ikili dəstin qiyməti 90 idi. Ekranlarımızı bəyənək, yeni gələn izləyicilər də hər biri xoş gəlib. Hə, salafan modellərimizdən istəmişdi xanım. İndi salafan modellərindən də bir-bir göstərərəm. Ondan sonra ikili dəst modellərimizdən də davam edərik. Aha. Bir dəqiqə bu telefonu buradan qoyum, işıq yaxşı düşsün. Hə, deməli, salafanlardan xanımlar. Belə qəşəng rəngli gül üçün salafan modellərimiz mövcuddur. Yəni evdə geyinmək üçün. Hal-hazırda salafanlarımız, yəni hər biri endirimdədir. Tək qiymət 20 manata qoymuşuq. Müxtəlif rəngləri də var. Baxın, belə qəşəng müxtəlif rəngləri ilə. Çox sağ olun, təşəkkür edirəm xoş sözləriniz üçün xanımlar. Şalvar üstü qısa qollu koftalar var, 48-50. Bəli, bəli var. Donlardan bitir az qalıb, artıq salafanları göstərirəm. Don modellərimiz bitəndən sonra keçəcəm indi kofta modellərimizə. İzləyərsiniz, zəhmət olmasa kofta modellərimizə də baxarsınız. Hə, deməli bu salafanları göstərirdim ki, tək qiymət 20 manatdır. Ölçüləri var, əsasən böyük ölçülərdir xanımlar. Ölçü cəhətdən yəni heç narahat olmayın. Qiymətlərimiz də ki, münasib qiymətlərdir, endirimlərimiz də olur. Daha sonra salafanlardan davam edirəm, indi bir-bir sizə göstərim. Bu harasa ilişib bir dəqiqə. Hə. Salafanlarımızdan davam edək. Salam, bura haradır? Salam, xoş gəlmisiniz. Mağazamız Əhmədli metrosunda yerləşir. Əhmədli metrosunda düz yuxarı qalxırsınız. Qızınıza oxşayır. Lap yaxşı, Allah saxlasın. Hə, Əhmədli, baxın ünvanı burada yazdılar. Mən ünvanı sizin üçün sabitləyəcəm. Bir dəqiqə. Ünvanımız xanımlar, baxın bu yorumu sabitləmişəm. Mağazamız Əhmədlidə yerləşir. Məzahir Rüstəmov 140 küçəsində. Əhmədliyə yaxınlaşa bilmirsinizsə narahat olmayın. Mağazamızda çatdırılma xidməti də mövcuddur. Daha sonra baxın belə salafan modeli də var. Xoş günlər sizin üçün. Təşəkkür eləyirəm sizin üçün də inşallah. Daha sonra baxın belə qəşəng rəngli salafan modeli var. Hər biri hal-hazırda endirimdədir. Tək qiymət xanımlar 20 manatdır. Yəni məncə endirimli qiymətlərdən yararlanmağa tələsin. Donlardan bu qədər bəsdir. Salafan modellərimizdən də göstərdik. İndi istəyirəm keçim ikili dəst modellərimizə. İkili dəst modellərimizdən də göstərim sizin üçün. Ondan sonra kofta modellərimizə davam edərik. Səhifədə ünvanı, bəli, səhifəmizdə ünvanın videosu var. Yəni istəsəz keçid edib baxa bilərsiniz. Taksi xidmətlərində də, Boltda da və sair mağazamızın ünvanı çıxır. Məzahir Rüstəmov 140 küçəsindədir. Çatdırmalarımız da ki var. Həm rayonlara, həm Bakı şəhər daxilində çatdırılma edirik. Qızım, kətan paltar göstərmişdim xanım, indi yenidən göstərərik yaxşı. İndi bir dənə ikili dəstlərdən, kətan ikili dəstlərimiz də var. Həm şalvar, həm köynək olar. İndi kətan istəyirəm ikili dəst modellərimizdən də göstərim. Ondan sonra keçərik digər modellərimizdən də bir-bir göstərərik xanımlar. Ekranlarımızı bəyənmək zəhmət olmasa. Kətanlardan demişkən, deməli, istəyirəm bu iki kətan dəstimizi göstərim sizin üçün. Daha doğrusu iki rəngi ilə mövcud olan kətan dəstimizi göstərim sizin üçün. Baxın, mağazamızda iki rəngi ilə mövcuddur xanımlar. Həm qara rəngi var, həm də gördüyünüz kimi o buradan düşüb. Həm də gördüyünüz kimi korişnev rəngi ilə mövcuddur. Materialı kətandır, ölçüləri standartdır. Yəni həm böyük bədən, həm də kiçik bədən xanımlarımız geyinə bilərlər. Standart ölçüdədir. Əynində oturuşdakı çox qəşəngdir. Qiymətdəki xanımlar, bu dəstimizin qiyməti 90-dır. Endirimlərimiz də olur. Yəni endirimli qiymətlərimizdən məncə yararlanmağa tələsin. İki rəngi ilə də var. İndi mən hər iki rəngini də ayrı-ayrılıqda sizə göstərəcəm bir-bir ki, baxasınız. 50 razmer. Bunun ölçüləri xanımlar standart ölçüdür. Yəni 50 bədən, yəni 50 ölçü geyinən xanımlarımızda da olar. Şalvarındakı bel hissəsini sizə göstərim. Baxın, bel hissəsi belə qəşəng, rezinli, boş bir modeldir. Bunun indi korişnev rəngində yaxından sizin üçün göstərirəm. Eyni modelin iki rəngi ilə mövcuddur. Materiallardakı kətan materialdadır. Daha sonra bu dəstimizdən davam eləyək. Bu da daha klassik bir dəst modeli axtaran xanımlarımız üçün. Bunun da ölçüləri var. Ən çox sevilən modellərimizdəndir. Şalvarı qəşəng qara sadə klassik şalvarı var. Köynəyini də yaxından sizə göstərim. Baxın, üstü belə qaş işləməli. Qəşəng bir ikili dəst modelidir. Daha sonra ikili dəstlərimizdən bunu istəyirəm göstərim. Baxın, bunun da şalvarı kətandır. Qəşəng korişnev kətan şalvarı var. Yox, əlim belə tutmuşam. Belə koftanı ora tutanda... Hə, heç nə yox. Yani şey koy böyle Burada da su düşürsün. Hə, deməli, bu ikili dəstimizi təqdim edirdim xanımlar. Şalvarı qəşəng korişnev materialda kətan şalvarı var. Köynəyidəki uzun modeldir, pambıq materialda köynəyidir. Yəni uzundur köynəyi də gördüyünüz kimi yan hissəni örtən bir modeldir. Ölçülərindəki var. Ekranlarımızı bəyənə izləməmiz çox aşağı düşdü xanımlar. Bugünkü canlı yayımızı göstərəmədik. İzləyicilərimiz yaxşı aktiv iştirak eləmədi. Özüm dedim, özüm eşitdim. Hə, deməli. Baxın, indi isə çox qəşəng bir dəst modeli təqdim edirəm sizə xanımlar. Bu da kətan materialdadır. Qəşəng kətan qara şalvarı var. Köynəyindəki özünüz görürsünüz, üst hissəsi belə qaş işləməli. Yəni bu dəst modelimiz elədir ki, həm ziyafətə, həm də günlüyə geyinə bilərsiniz. Bu dəstimiz xanımlar 90-dır. Endirimlərimiz də olur. Endirimlər olur. Yəni endirim cəhətdən narahat olmayın. Materialı kətandır, ölçüsüdəki standart ölçüdür. Həm böyük bədən, həm də kiçik bədən xanımlarımız rahatlıqla geyinə bilərlər. Daha sonra bu dəst modelimizi istəyirəm sizə göstərim. Baxın, bu da qəşəng ağ-qara, ağlı qaralı, çox qəşəng. Bu da kətan materialdır, sərin saxlayan. Yəni yayda rahat geyin çıx, çox qəşəng dəst modellidir. Bunun da ölçüləri var. Əlimdəkinin ölçüsü 52-dir, 58-ə kimi, yəni böyük bədən xanımlarımız üçün ölçüləri də ki olur. Son olaraq bu dəstimizi də göstərək. Baxın, daha sonra sizə belə qəşəng dəst modelimizi istəyirəm göstərim. Bəsdir. Bunu göstərək qalsın qalanı. Hə. Deməli, sonra sizə belə qəşəng kətan materialda çox qəşəng bir dəst modelimizi təqdim edirəm xanımlar. Şalvarı baxın, sadə qəşəng, heç nəsiz kətan materialda şalvarı var. Köynəyi də üstü belə qəşəng qaş işləməli. Çox qəşəng, fərqli bir modeldir. Əlimdəki modelin ölçüsü xanımlar 60 ölçüdür. Digər ölçüləri də var mağazamızda. Yəni ölçü cəhətdən narahat olmayın. Tək kofta, rubaşka, atlas parçadan ziyafət üçün qurtuluş qaldı. Bəli, var, göstərəcəyim. Dəstlər bitir. Dəstlərdən sonra kofta modellərimizə keçirik. Ekranlarımızı bəyənək xanımlar. Keçək indi kofta modellərimizdən də sizə təqdim edək. Ziyafət üçün koftalarımız bəli var. Mağazamızda kofta çeşidləri olduqca çoxdur. Yəni hər ölçüdə, hər qiymətə uyğun kofta modellərimiz mövcuddur. Koftalarımızın ümumi qiyməti haqqında istəyirəm sizə məlumat verim. Koftalarımız deməli 25, 20, 25, 45 manat aralığında dəyişir. Yəni hal-hazırda bütün kofta modellərimizə endirimlərimiz var. Belə də ümumi sizə göstərim ki, mağazamızda kofta çeşidləri, köynək çeşidləri olduqca çoxdur. Yəni mağazamıza yaxınlaşıb bir-birindən gözəl, qəşəng kofta köynək modellərimizdən əldə edə bilərsiniz xanımlar. Mağazamızda bir daha xatırladıram ki, çatdırılma xidmətimiz də mövcuddur. Gəlin birinci qəşəng sadə futbolka modellərimizdən başlayaq. Onlardan göstərim sizə. Ondan sonra da digər kofta modellərimizə də keçərik. Baxın, belə qəşəng yeni gələn korичневый rəngdə ən çox, yəni satılan, sevilən, soruşulan bu ilin ən dəbdə olan rəngidir. Bu rəng özünüz də bilirsiniz. Bu rəngdə olan, yəni çox qəşəng bir kofta modelidir. Qiyməti 25-dir xanımlar. Münasib qiymətədir. Parçası da baxın özündən belə bilseyli, yan hissəsi belə düyməli, yığılan, çox qəşəng fərqli bir modeldir. Ölçüsü də ki, bu modelimizin ölçüsü standart ölçüdür. Daha sonra futbolka modellərimizdən bir-bir davam edim, sizin üçün göstərim. Baxın, belə qəşəng uzun futbolka modeli axtaran xanımlarımız varsa, şalvarla və sair geyinməyə yanı örtən uzun bir modeldir bu da. Ön hissəsi baxın, belə qəşəng qaş işləməli, arxa hissəsi isə sadə bir modeldir. Materialı isə pambıq materialdır xanımlar, yumuşaq materialdadır. Bunun da qiyməti 35-ədir. Kofta modellərimizdə hal-hazırda don modelləri kimi hər biri endirimdədir. Daha sonra sadə, heç nəsiz futbolka modeli axtaran xanımlarımız varsa, baxın bu da heç nəsiz qəşəng bir rəngdə olan, pambıq materialda, yumuşaq materialda olan kofta modelimizdir. Bunun da ölçüsü standart ölçüdür. Yəni gördüyünüz kimi boş bir modeldir. Kilolu xanımlarımız da geyinə bilərlər. Bunun da qiyməti xanımlar 25-dir. Hal-hazırda yəni endirimli qiymətədir bu modelimiz də. Daha sonra belə bir kofta modelimizi istəyirəm sizə göstərim. Bu da qəşəng günlük geyinməyə olan futbolka modellərindəndir. Hal-hazırda bu da endirimdədir. Qiyməti 30 manatdır xanımlar. Ölçüsü standartdır, standart ölçüdür. Ön hissəsi baxın belə qəşəng bilseyli, arxa hissəsi isə nisbətən sadə bir modeldir. Aha. Daha sonra belə bir kofta modelimizi sizə göstərir. Bu qollu kofta modelidir. Yəni qollu koftalardan da hər dəfə göstəririk ki, canlı yayımızı izləyən hicablı xanımlarımız və yaxud da qollu geyinməyi istəyən xanımlarımız varsa, onlar da görsünlər. Baxın, qəşəng belə çəhrayı rəngdə, yumuşaq materialda. Bunun da ölçüsü standart ölçüdür. Arxa hissəsi baxın, çox qəşəng, fərqli, həm tüllü, həm də belə qaş işləməli olan fərqli kofta modelidir. Həmçinin qolları da xanımlar qaş işləməli, qəşəng, zərif bir modeldir. Aha, deməli kofta modellərimizdən göstərdim. İndi də istəyirəm sizə uzun köynək modellərindən göstərim. Neyse. Hə, uzun köynək modellərindən göstərim sizə. Bunlar da baxın mağazamızda iki rəng ilə mövcuddur. Bunu da niyə göstərirəm ki, əgər canlı yayımızı izləyən hicablı xanımlarımız varsa, onlar da gəlib əldə edə bilsinlər. Uzunluğu da ki, xanımlar görürsünüz ki, uzun bir modeldir. Hədiyyə üçün təşəkkür edirəm. Uzunluğu da ki, uzun bir modeldir. Özünüzə görürsünüz, hicablı xanımlarımız, yəni gəlib rahatlıqla şalvarla, ətəklə və sair geyinə bilər. Əlimdəki modelin ölçüsü 54 ölçüdür. Digər ölçüləri də ki var. Bu da eyni o modelin yaşıl rəngidir. Aha. Eyni modelin yaşıl rəngidir xanımlar. Bu da böyük ölçüdür. Əlimdəki ölçü 50 ölçüdür. Digər ölçülər də ki var. Salam, arxada olan iki donun qiyməti neçədir? Arxadakı bu donları deyirsiniz. İndi yaxından göstərərəm, baxarsınız. Bunun qiyməti xanımlar 110-dur. Ziyafət geyimi sayılır, yəni qısa model ziyafət geyimidir. Çox qəşəng üst hissəsi baxın, belə həm məxmər parçadan, həm də həm qaşlı, həm də gül işləməli olan bir modelimizdir. Arxa hissəsi də sadə bir modeldir. Əlimdəki modelin ölçüsü 52 ölçüdür. Digər ölçüləri də var mağazamızda. Qiyməti 110-dur. Çox sağ olun. Qiyməti də ki 110-dur. Hal-hazırda yəni endirimdədir bu modelimiz. Məhdud sayda qalıb, almağa məncə tələsin. Onun yanındakı da yəqin ki bu qaranı deyirsiniz. O tərəfdəki görünmür, bu qara görünür. İndi onu göstərərəm sizin üçün. Bunu yerləşdirim. Hə. Bu modelimizin də qiyməti xanımlar 90-dır. Bu da üstü belə qəşəng, biser işləməli, çox qəşəng fərqli bir modeldir. Bunun da ki ölçüləri var. Əlimdəki modelin ölçüsü 54 ölçüdür. Digər ölçüləri də ki var. Yəni, hal-hazırda bayaq təqdim etdiyim digər modellər kimi ziyafət donlarımız da endirimdədir. Biz kofta modellərindən davam edirik xanımlar. Gəlin elə kofta modellərindən, köynək modellərimizdən davam edək, sizə bir-bir göstərək. Əlavə də nə sualınız olarsa burada şərh bölməsində qeyd edərsiniz, cavablandırarım. Deməli, köynək modellərimizdən bir-bir düşürdüm. Baxasınız. Baxın, məsələn, bu qəşəng atlas materialda olan köynək modelimizi istəyirəm sizə göstərim. Bunun başqa var, bunun elə bil ki, hardasa 3-4-ə yaxın rəngi var. Eyni modelin, yəni fərqli olan rəngləridir. Bu modelimizin ölçüsü xanımlar 58 ölçüdür. Yəni böyük bədən bir köynək modelidir. Yəni bunu alıb həm şalvarla, həm ətəklə o ziyafətə geyinə bilərsiniz. Bayaq bir xanım soruşurdu ki, ziyafət köynəkləri əgər burdadırsa, canlı yayımımızı izləyirsə, yəni baxın bu köynək modelimizi ziyafətə məncə geyinmək olar. Bunun digər rənglərindən bir-bir davam edəcəm. Ekranlarımızı bəyənək zəhmət olmasa. Bunun digər rənglərindən də istəyirəm sizə göstərim. Baxın, o modelin qara rəngi də var. Düşmüşdü başıma. Kaldı yukarı, kaldı yukarı. Yox, köynəyə ilişdi bu. Hə, vəsio, çıxartdıq, qurtardıq. Hə, deməli, neysə. Köynəkdə nəsə var. Həmişə bu köynəyi əlimə alanda düşür aşağı. Qiyməti xanımlar 35-ədir. Eyni modelin qara rəngidir. Eyni model, o bayaq təqdim etdiyim atlas köynək modelin qara rəngidir. Yaxa hissəsi də baxın. Belə qəşəng qaşlı bir modeldir. Hal-hazırda endirimdədir, 35-dir. Bu don deyəcəkdim. Bu köynək modellərin hər biri endirimdədir, 35-ədir. Əlimdəki modelin ölçüsü 50-dir, 54-ə, 56-ya kimi ölçüləri də olur. Ekranlarımızı bəyənək zəhmət olmasa. Daha sonra bu modelin yaşıl rəngi də var. Onu da istəyirəm göstərim sizə. Baxın, eyni modeldir, eyni modelin yaşıl rəngidir xanımlar. Yəni o modelin bir neçə rəngi ilə mövcuddur mağazamızda. Bunun da qiyməti 35-ədir. Hal-hazırda endirimli qiymətədir. Daha sonra köynək modellərimizdən yenə davam edək. Son olaraq köynək modellərimizdən də göstərəcəm. Ondan sonra canlı yayımızı bağlayacağam. Çünki bugünkü canlı yayımız heç aktiv davam eləmir. Bir də axşam saatlarında açarıq. Onda da hər biriniz qoşularsınız. İnşallah ki o canlı yayımımız daha yaxşı keçər. Dünənkilər kimi aktiv canlı yayım keçər. Baxın, bu köynək modelimizi də göstərəcəm sizə. Kətan köynəklərdən indi göstərəcəm bir-bir. Bu da qəşəng kətan köynək modelimizdir. Ön hissəsi, həm də arxa hissəsi belə qəşəng qaş işləməli, zərif bir modeldir xanımlar. Yəni həm ziyafətə geyinərsiniz, həm də istəsəz günlükdə də geyinə bilərsiniz, şalvarlarla, ətəklərlə və s. Yəni hissəsi də baxın belə yığılan bir modeldir. İstəsəz həm yığıb, həm də aça bilərsiniz. Yəni istədiyiniz kimi öz zövqünüzə uyğun geyinə bilərsiniz. Bunun da qiyməti 35-dir. Hal-hazırda endirimli qiymətədir. Daha sonra belə kətan bir dənə də köynək modelimiz var. Bunu da göstərirəm sizə. Aha. Bu köynək modelimizin də materialı kətandır, kətan materialdan. Bu da həmçinin belə üstü qəşəng qaşlı, zərif bir modeldir. Ölçüsü də ki xanımlar 56-dır, böyük, digər böyük ölçüləri də ki var. Uzunluğu da ki uzun bir modeldir, yəni şalvarla rahatlıqla geyinə bilərsiniz. Belə, məncə indi canlı yayımızı bağlayaq, çünki cəmi 4 nəfər var. bağlayaq. İnşallah ki, axşam saatlarında yenə açarıq. Onda da qoşularsınız.